Dövlət İmtahan Mərkəzi 2020-2021-ci il tədris ili üçün Azərbaycan Respublikasının orta ixtisas təhsili müəssisələrinə ümumi 9 illik orta təhsil bazasında tələbə qəbulu elan edib. Mərkəzdən verilən xəbərə görə orta ixtisas təhsili müəssisələrinə ərizələrin qəbulu 2020-ci il fevralın 21-dən martın 11-nədək internet vasitəsilə aparılır. Müsabiqədə iştirak ödənişlidir. Azərbaycan Respublikasında ali və orta ixtisas təhsili müəssisələrinə tələbə qəbulu imtahanlarının təşkilinin tənzimlənməsi ilə bağlı əlavə tədbirlər haqqında Azərbaycan Respublikası Prezidentinin sərəncamına əsasən orta ixtisas təhsili müəssisələrinə tələbə qəbulu ilə bağlı imtahanlarda iştirak üçün ilk dəfə müraciət edən Azərbaycan Respublikasının vətəndaşlarının yalnız ümumi təhsil müəssisələrinə bitirən, cari ildə keçirilən imtahanda iştirak dövlət büdcəsi vasitəsi hesabına olacaq. Digər abituriyentlər isə ərizəni təsdiq etmək üçün tələb olunan məbləği 20 AZN şəxsi kabinetlərindəki hesablarına əlavə edirlər və həmin məbləğ ərizə təsdiq olunduqdan sonra onların şəxsi kabinetlərindəki hesablarından çıxılır.